Türkiye Prezidenti Recep Tayyip Erdoğan Milli Müdafiə Universiteti mezunları için təşkil edilen mərasimə katılıb. TRT Haber bildirir ki, tədbirdə çıxış edən dövlət başçısı Qarabağ müharibəsində yada salıb. Qarabağın azadlığı mübarizəsində azərbaycanlı qardaşlarımıza verdiyimiz mənəvi dəstək və sadəcə 44 günə qazanılan qələbə bir daha bütün diqqətləri üzərimizə çəkdi. İnşallah indi digər coğrafiyalarda bizimlə birlikdə yol getmək istəyən qardaşlarımızın yanında yer almağın hazırlıqları içindəyik. Buradan açıqca bildirirəm. Bizim heç kimin torpağında, suverenliyində, birlik və bərabərliyində gözümüz yoxdur, deyə Erdoğan bəyan edib.